Silahlı qüvvələri Xerson vilayətində dəqiq artilleriya zərbəsi ilə Rusiya ordusunun 50 yüksək rütbəli zabitinin olduğu komanda məntəqəsini vurub. Onların arasında ordu komandanının olmaq ehtimalı var. Bu barədə Ukrayna Prezidenti Ofisinin məsləhətçisi Aleksey Arestovic deyib, stat, Xerson vilayətində ön xəttdən olan komanda məntəqəsini vurmuşuq. Bu Çernobayevkadan da betər olacaq. Çox yaxşı vurmuşuq. Məntəqədə 50 yüksək rütbəli zabit var idi. Onların arasında ordu komandanı, qərargah rəisi və müavinləri də ola bilər. Statın sonu. Arestovic əməliyyatı Ukrayna Silahlı Qüvvələrinin böyük uğur adlandırıb. Arıçı sahilin Lerik Astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər.